Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvanın keçmiş Milli Təhlükəsizlik Naziri Vəlal Əsgərov axşam saatlarında cəza çəkmə müəssisəsindən azadlığa buraxılıb. Bu haqda gündəlik Naxçıvanın yaxın qohumu Teyyub Qəmbərov məlumat verib. O deyib ki, Ali Məhkəmə sentyabrın 27-sində onun dərhal azadlığa buraxılmasına dair qərarı qəbul edib. Lakin Vəli Əhmədov bir gün sonra azadlığa buraxılıb. Məlumata görə o hazırda öz evindədir. Xatırladaq ki, Vəli Əsgərov Cinayət Məcəlləsinin 179.3.2-ci mənimsəmə və ya israf etmə külli miqdarda törədildikdə 308.1-ci vəzifə səlahiyyətlərindən sui-istifadə və 309.1-ci vəzifə səlahiyyətlərini aşma maddələri ilə ittiham olunurdu. Eyni zamanda o, Cinayət Məcəlləsinin 302.2-ci əməliyyat axtarış fəaliyyəti haqda qanunvericiliyi pozma maddəsi ilə ittiham edilirdi. 2016-cı ildə Naxçıvan Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Vəli Əsgərov 14 il azadlıqdan məhrum edilib. Naxçıvan Ali Məhkəməsi onun apellyasiya şikayətini təmin etməyib. O, bu qərardan kasasiya şikayəti verib. Sentyabrın 27-sində Azərbaycan Ali Məhkəməsi onun dərhal azadlığa buraxılması ilə bağlı hökm çıxarıb. İddialara görə keçmiş nazir Naxçıvan Ali Məclisinin sədri Vasif Talubovun və ailə üzvlərinin də telefon danışıqlarını gizli yazaraq onun Bakıdakı rəqiblərinə ötürüb. Məhz bu xəyanət görə Talıbov onu həbs etdirib. Türkiyə Respublikası Iğdır vilayətinin valisi Hüseyin Engin Sarı İbrahim Naxçıvana səfər edib. O, sentyabrın 28-də Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbovla görüşüb. Görüşdə Naxçıvan-Iğdır əlaqələrinin Azərbaycan-Türkiyə münasibətlərindəki rolundan danışılıb. Muxtar Respublika ilə Türkiyənin yaxın vilayətləri arasındakı enerji, nəqliyyat, təhsil və iqtisadi ticarət əlaqələri haqda danışıqlar aparılıb. Gələcəkdə iki tərəfli münasibətlər müzakirə olunub. Görüşdə eyni zamanda Türkiyənin Naxçıvandakı baş konsulu Məhməd Emin Kiraz da iştirak edib. Naxçıvan şəhərində bəzi yüksək mərtəbəli binalarda su problemi yaşanır. Bura əsasən 57-ci məhəllə kimi adlandırılan ərazidəki 9 mərtəbəli binalar aiddir. Sakinlərin verdiyi məlumata görə, suyun təzyiqi o qədər aşağı olur ki, 5-ci mərtəbədən yuxarı qalxmır. Sakinlər deyir ki, bu problemi həll etmək üçün onlar zirzəmilərə nasoslar qoysalar da, sonradan onların istifadəsinə icazə verilməyib. Şikayətçi deyir ki, bir neçə il bundan əvvələ kimi zirzəmilərə nasoslar qoymuşlar. O zaman içməli sudan normal qaydada istifadə edə bilirlər. Yeni xətlər çəkildikdən sonra isə nasoslar ləğv edilib. Onlara deyiblər ki, artıq suyu təzyiqi yaxşı olacaq, nasosa, hidrofora ehtiyac olmayacaq. Ancaq əksinə təzyiq daha da aşağı düşüb. Şikayətçinin sözlərinə görə su biraz gələndə nasosun köməyi ilə evdəki su qablarını doldururlar. Daha sonra suyun təzyiqi aşağı olur və bunu etmək olmur. Təzyiq aşağı olduğu üçün qızdırıcılar da normal işləmir və onlar hamamdan istifadə edə bilmirlər. Bir digər şikayətçi isə deyir ki, problemlə bağlı aidiyyəti qurumlara dəfələrlə müraciət ediblər. Lakin müsbət cavab ala bilməyiblər. Sakinin fikrincə, kimsə süni şəkildə su problemi yaradır. Şikayətçi deyib ki, şəhərin bir neçə yerindən yeni su xətləri çəkilib. Lakin hündür mərtəbəli binaların yuxarı mərtəbələrini su ilə təmin etmək üçün quraşdırılmış böyük nasoslar işə salınmır. Naxçıvan Səhiyyə Nazirliyində payız-qış mövsümünə hazırlıq və qarşıda duran vəzifələrlə bağlı iclas keçirilib. Bu haqda Nazirliyin mətbuat xidməti məlumatı yayıb. İclasda çıxış edən Səhiyyə Naziri Niyazi Novruzov mövsümün təhlükəsiz başa vurulması ilə bağlı tapşırıqlar verib. O deyib ki, payız-qış aylarına baş verə biləcək nasazlıqlar zamanı müəssisə rəhbərləri məsuliyyət daşımalı, sertifikatı olmayan ocaqçılar kurslara cəlb olunmalı, səhiyyə müəssisələrinə veriləcək yanacaqdan səmərəli istifadə olunmalıdır. Nazir səhiyyə məsələlərində elektrik enerjisi, su, təbii qazdan səmərəli istifadə edilməsi, istiliyin hava şəraitinə uyğunluğu tənzimlənməsinin vacibliyindən də danışıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.